Sərhədin o tayında son illərin ən ehtişamlı mitinqləri keçirilir. Tiblisidə insanlar küçələrə axışıb tələblərini səsləndirirlər. Sərhədin bu tayında isə səslər elə beşikdəcə boğulur. İstefan! Şahid qardaşını rəsmi götürməsin məni ondan ediyən! Rəsmi gəyə Hakimiyyəti boyunca müxalif səsləri susturan Əliyev iqtidarı zaman-zaman etiraz edən kəsimə qarşı repressiya dalğası başladır. Ötən ilin sonu başlayan bu dalğa yeni yaranan siyasi və ictimai platformaları sıradan çıxardı. İki müstəqil medianın ofisi qapadıldı, əməkdaşları həbs olundu. İlham Əliyev isə dayanmaq bilmir. Bütün resurslar, istər siyasi, istər iqtisadi resurslar olsun, bir əldə cəmləşib, bir qrup insanın əlində cəmləşib, hətta deyərdik ki, Azərbaycan praktikası da bir ailənin əlində cəmləşib. Və hal-hazırda Azərbaycan sürətlə avtoritar rejimdən totalitarizmə doğru getməkdədir. Bunun nümunələri var. Demək olar ki, institusional olaraq azad media Azərbaycanda yox səviyyəsinə endirilib. Demək olar ki, Azərbaycanda artıq təşkilatlanmış müxalifət yoxdur və demək olar ki, Azərbaycanda sivil toplum adına heç nə qalmıyordur. Yəni, bu o deməkdir ki, demokratik institutlar tamamilə sıradan çıxarılıb. İlham Əliyevdə ətrafı da... Azərbaycanda müxalifət 5 ilə yaxındı kütləvi mitinglər təşkil edə bilmir. Azərbaycan Xalq Cəbhəsi Partiyası 3 dəfə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etsə də, hər dəfə də yox cavab alıb. Mitinglərin keçirilməsi məqbul hesab olunmayıb. Hökumətin bizim bu mitinglərə qədər bütün təbliğatın nəyin üzərində idi? İlham Əliyev özünü Müzəffər Ali Başkomandan elan eləyib, 92% ilə seçildiyini bəyan eləyib. Hər yerdə dəmir yumruq abidələri qoyurlar ki, Azərbaycan xalqı hamılıqla birləşib güya bu hökumətin ətrafında. Amma ondan sonra nə çıxır ortalığa? Müxalifət miting təyin eləyir. Müxalifətin miting tələblərini bütün xalq dəstəkləyir və razılıq verilsə çox izdihamlı anti-hökumət, hökumət əleyhinə miting olacaq. Bütün bu təbliğat suya düşmüş olur. O 92% də yerlərdə sürünür. Bunu gördüklərinə görə hökumət razılıq vermədi və biz də bunu xalqımıza izah elədik ki, əslində bu qadağa həm müxalifətə, həm də xalqa qarşı yönəlmiş qadağadır və o qadağanı aşmaqdan ötürü tək müxalifətin fədakarlığı kifayət eləmir. Gərək o qadağanı aşmaqdan ötürü bütün xalq çıxsın meydanlara. Partiya sədri müşahidələrinə görə deyir ki, hakimiyyətin razılıq vermədiyi aksiyalara sadə insanlar çıxmağa çəkinir. İşdən çıxarılma, təhdid, həbs, işgəncə, mitingə çıxanlar bu bədəlləri ödəməli olur. Bəs Bakı sakinləri nə düşünür? Ölkədə niyə etiraz aksiyaları keçirilmir? Qorxuya salıblar da zamanı. Gəlirlər, aparırlar, qoy... Obuslərinə dərs olsun, heç kimsəsini çıxarmasın. Ona görə də o heç kimsəsini çıxarmır. Amma hamı da vəziyyət pisdir. Kütlənin yarısı etiraz eləyə bilir, yarısı da qorxusundan eləyə bilmir. Bəli, eləyə bilir. Demokratiyanın yeridir. Amma eləsi də var ki, əlbəttə ki, qorxurlar. Etiraz mədəniyyətinin formalaşması üçün, vərdişlərinin formalaşması üçün birincisi, o şəxs əli kitablı olmalıdır. Bu, hər şeydən əvvəl intellektual səviyyəyə bağlı, öz hüquqlarını bilməyə bağlı yönəlik bir məsələdir. Hesab edirəm ki, insanlar çox narazı deyirlər bu hökumətdən. Ona görə də etiraz yoxdur. Siyasi şərhçi Azər Qasımlının fikrincə, Azərbaycanda totalitar rejimin formalaşmasında iqtidar qədər müxalifətin də rolu var. Azərbaycanda müxalifət ideoloji olaraq alternativləri ortaya çıxarda bilmədi, mən hesab edirəm. Və bugünkü müxalifət də 90-cı ildən qalan müxalifətdir. Və mən ümumiyyətlə hesab edirəm ki, Azərbaycanın bu duruma düşməsində iqtidarla yanaşı müxalifətin də günahı var. İndi iqtidar bilavasitə bu sistemi, bu rejimi formalaşdırdı. Amma müxalifətin səhvləri nəticəsində həmçinin bu mümkün oldu. Yəni, bir tərəfdən hakimiyyət repressiv idisə, onun məqsədi, niyyəti avtoritar rejim qurmaq idisə, digər tərəfdən də müxalifətin çox ciddi səhvləri buna rəvac verdi, bunun mümkün olmasına şərait yaratdı. Bu da niyə baş verdi? Çünki ideolojik olaraq iqtidardan o qədər də fərqli deyildi və yaxud öz ideolojilərini ortaya çıxara bilmədilər. Mən belə düşünürəm və hesab eləm ki, bugün də iqtidar hər şey edir ki, ölkədə yalnız 90-lardan çıxan
müxalifət qalsın. Nəzərə alsaq ki, Azərbaycan hakimiyyəti məqsədli şəkildə son illərdə ölkəni repressiyaların pikinə qaldırır. Məqsədli şəkildə vətəndaş cəmiyyətini məhv eləyir, məqsədli şəkildə müxalifəti məhv eləyir, məqsədli şəkildə azad mətbuatı məhv eləyir. O zaman biz fərqində olarıq ki, burada müxalifətin məsuliyyətindən danışmaq düzgün deyil, müxalifət burada zərər çəkəndir. Əgər Belarusun qapanıb təcrid olunmasına görə Belarus müxalifətinin məsuliyyəti varsa, onda Azərbaycanın da müxalifətinin məsuliyyəti var indiki repressiv vəziyyətə görə. Əgər Rusiyanın bütün dünyadan təcrid olunub, gedib Şimali Koreyaya oxşamağına başlamasına görə Rusiya müxalifətinin məsuliyyəti varsa, o zaman bizim də məsuliyyətimizdən danışa bilərik. Azərbaycan hakimiyyəti məqsədli şəkildə məhz müxalifətlə yarışa bilmədiyi üçün ən elementar şərtlər altında keçiriləcək yarışda müxalifətə uduzacağından qorxduğuna görə bütün rəqabət imkanlarını bitirir və bunun ən çox zərər çəkəni Azərbaycan müxalifətidir. Cəmiyyətin sərbəst toplaşmaq azadlığını nə zaman geri qazanacağı bəlli deyil. Nəticədə etiraz etmək təkcə haqsızlıqlara qarşı bir reaksiya deyil, daha azad və ədalətli gələcək üçün bir ümiddir.